Əktar jurnalist, Bakı Bələdiyyə Teatrının aktyoru Rafiq İbrahimovun səhhətində problem yaranıb. News 24 az bildirir ki, bu haqda onun qızı Nisə Rızayeva axşamaza məlumat verib. O bildirib ki, atası onkoloji xəstəlikdən əziyyət çəkir. Onurğasında problem yaranan Rafiq İbrahimov bir müddətdir müalicə alır. Qeyd edək ki, Rafiq İbrahimov Bakı Bələdiyyə Teatrının repertuarında olan əksər tamaşalarda əsas rollarda çıxış edib.